Avqustun 7-sində təkbətək görüş başa çatandan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Həsən Ruhani nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş olub. Hörmətli cənab Prezident, hörmətli qonaqlar, mən sizi bir daha səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmişsiniz. Biz sizin səfərinizə çox böyük əhəmiyyət veririk və əminəm ki, səfər çox uğurlu olacaq və əlaqələrimizin inkişafına yeni təkan verəcəkdir. Mən şadam ki, biz tez-tez görüşürük. Bu ilin fevral ayında mən İranda rəsmi səfərdə idim. Bugün siz Azərbaycana rəsmi səfər edirsiniz. Bu özlüyündə bir göstəricidir. Onu göstərir ki, əlaqələrimiz sürətlə, uğurla inkişaf edir və əlaqələrimiz ən yüksək zirvədədir. Biz bugün iki tərəfli görüş zamanı bir çox məsələləri müzakirə etdik. Həm siyasi, həm iqtisadi məsələləri, digər məsələləri müzakirə etdik və görürük ki, bizim aramızda çox böyük qarşılıqlı anlaşma var. Bu qarşılıqlı anlaşma əsasında biz münasibətləri qururuq və çox şadam ki, son illər ərzində İran-Azərbaycan əlaqələri çox sürətli inkişaf edir. Bəlkə də tarixdə, 25 illik tariximizdə bu dövr sürətli inkişaf dövrüdür, ən sürətli inkişaf dövrüdür. Və fevral ayından keçən bir neçə ay ərzində bir çox məsələlər öz həllini tapıbdır. Həm iqtisadi sahədə, nəqliyyat sahəsində, energetika sahəsində və əminəm ki, sizin səfərinizin nəticəsi olaraq əlaqələrin inkişafı təmin ediləcək. Bugün də bir neçə sənəd imzalanacaq ki, gələcək əməkdaşlıq üçün bu bir yeni imkanlar açacaqdır. Mən çox şadam ki, siz Azərbaycana böyük heyətlə gəlirsiniz və nümayəndə heyətlərinin üzvləri də bir-biri ilə təbii ki, əlaqədədirlər və əlaqələr daha da dərinləşəcək və İran-Azərbaycan əlaqələri bundan sonra da qardaşlıq, dostluq əsasında uğurla inkişaf edəcək. Bir daha xoş gəlmişsiniz. Bismillahirrahmanirrahim. Az didar mücaddəd bu Cənab Prezident, bir daha bu görüşdən sizinlə görüşməkdən çox məmnunam. Sizin Tehrana səfəriniz çox uğurlu səfər idi. Həmin səfərdən sonra ölkələrimiz arasında əlaqələrin inkişafı baxımından mühüm addımlar atıldı. Həmin səfər ölkələrimizin əlaqələrinin üçtərəfli əlaqələr çərçivəsində də planlaşdırılmasına səbəb oldu. Sabah biz onun şahidi olacağıq. Bu səfərimiz zamanı yaxşı anlaşmalar əldə olunub. Bugün müvafiq sənədlər imzalanacaq. Biz bir çox mühüm mövzular haqqında danışdıq. Ətraflı söhbət apardıq. Bu iclasda da o mövzuları bir daha müxtəlif və zəruri cəhətdən müzakirə edəcəyik. Mən arxayınam ki, ölkələrimizin əlaqələri səmimiyyətlə davam edir. Ölkələrimizi iki dost, qardaş və qonşu ölkələr kimi elə bir səviyyəyə çatdırmalıyıq ki, bu xalqlarımızın istəyinə uyğun olsun. Xalqlarımız ölkələrimizin mənafeyini təmin edən həm sabitlik, həm də regionda sülhün yaranmasında təsirli olan ən yaxşı əlaqələr istəyir. Ümid edirəm ki, əlaqələrimizin inkişafı baxımından bu səfərdən sonra da yeni addımlar atılacaq.
Görüşdə ölkələrimiz arasında ticarət dövriyyəsinin həcminin daha da artırılması, hökumətlərarası komissiyanın uğurlu fəaliyyəti, əməkdaşlığın yeni sahələrinin müəyyənləşdirilməsi, qarşılıqlı investisiya qoyuluşu və turizmin inkişaf etdirilməsi, hava nəqliyyatı, dəmir yolu, səhiyyə, əczacılıq, bank sahəsində, o cümlədən Xəzər dənizində əməkdaşlıq, Şimal-Cənub layihəsinin önəmi, terrorizmlə mübarizə, regional sülhün və sabitliyin təmin edilməsi məsələləri müzakirə olundu. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı məsələlər ətrafında geniş fikir mübadiləsi aparıldı.